Məryəm surəsi Məkkədə nazil olmuşdur 98 ayədir Bismillahirrahmanirrahim 1 Kaf Ha Ya Eyn Sad 2 Ya Rəsulum Bu sənin Rəbbinin öz qulu Zəkəriyyəyə olan mərhəmətinin xatırlanmasıdır. 3. Zəkəriyya Rəbbinə gizlicə dua edib yalvardığı zaman 4. Belə demişdi. Ey Rəbbim, artıq sümüyüm sustalmış, başım ağ appaq ağarmışdır. Ey Rəbbim, sənə dua etməklə heç vaxt naümid olmamışam, nə dua etmişəmsə qəbul olunmuşdur. 5. Mən özümdən sonra gələn qohum əqrəbamdan yerimə keçəcək əmoğullarımın və digər vərəsələrimin məsləkimi ləyaqətlə davam etdirməyəcəyindən qorxuram. Zövcəmdəki qısırdır. Buna görə də mənə öz dərgahından bir oğul vəli bəxş et ki, 6. O həm mənə, həm də Yaqub nəslinə, onlara lütf edilmiş peyğəmbərliyə varis olsun. Ey Rəbbim, həm də elə et ki, o öz əqidəsi, itayəti və gözəl əxlaqı ilə riza, sənin rizanı qazanmış olsun. 7. Allahdan belə bir nida gəldi. Ey Zəkəriyya, sənə bir oğulla, oğlun olacağı ilə müjdə veririk ki, adı Yəhyadır. Biz bu adı əvvəllər heç kəsə verməmişik. 8. Zəkəriyya dedi, Ey Rəbbim, zövcəm doğmayan bir qadın, mən də qocalıb əldən düşmüş, sümüyü sustalmış bir kişi ikən mənim necə oğlum ola bilər? 9. Allah Cəbrailin dili ilə buyurdu, Dediyin kimidir, lakin Rəbbim buyurdu ki, bu işi görmək mənim üçün asandır. Necə ki, İlk əvvəl səni heç bir şey deyilkən yoxdan yaratmışdım. 10. Zəkəriyya dedi, Ey Rəbbim, mənim üçün ürəyim arxayın olsun deyə bu barədə bir əlamət müəyyən et. Allah buyurdu, Əlamətim budur ki, sən sağlam ikən 3 gün 3 gecə adamlarla danışa bilməyəcəksən. 11. Nəhayət, Zəkəriyyanın dili tutulduğu, ona danışmaq qadağan edildiyi üçün artıq zövcəsinin hamilə olduğunu başa düşdü və Allahın öz əhdinə sadiq olduğuna bir daha əmin olub, ona can dildən şükür etdi. Sonra Zəkəriyya Mehrabdan, məbəddən öz cəmaatının qabağına çıxıb əli ilə onlara belə işarə etdi. Səhər axşam Allahı təqdis edib şənnə təriflər deyin və ya namaz qılın. 12. Yəhya dünyaya gəldikdən sonra ona dedik, Ey Yəhya, kitabdan bərk yapış, Tövratı möhkəm tutub, onun hökmlərinə ciddi əməl et. Biz uşaq ikən ona hikmət, Allah kəlamının incəliklərini anlamaq, peyğəmbərlik verdik. 13. Biz həm də ona öz dərgahımızdan bir mərhəmət, yaxud insanlara qarşı şəfqət və günahlardan paklıq bəxş etdik. O, çox müttəqi idi. 14. Yəhya ata-anasına qarşı da olduqca itayətkar, nəvazişkar idi.
zalim, asi, dikbaş değildi. 15. Ona doğulduğu gündə, öləcəyi gündə, qiyamətdə diriləcəyi, qəbirdən diri olaraq qaldırılacağı gündə salam olsun. Yahya anadan olduğu gün şeytan şərindən, vəfat etdikdə qəbir əzabından, ahirətdə isə qiyamət dəhşətindən salamat olsun. 16. Ya Rəsulum, kitabda, Quranda Məryəmi də yad et. O zaman o, ailəsindən ayrılıb, evinin yaxud Beytül Müqəddəsin şərq tərəfində ibadət məqsədi ilə xəlvət bir yerə çəkilmişdi. 17. Və ailə üzvlərindən gizlənmək, paltarını dəyişmək, yaxud yuyunub təmizlənmək üçün pərdə tutmuşdu. Biz öz ruhumuzu Cəbraili Məryəmin yanına göndərdik. Ona, Məryəmə, kamil bir insan qiyafəsində göründü. 18. Məryəm dedi, mən səndən Rəhmana, Allaha pənah aparıram. Əgər müttəqisənsə, mənə toxunma. 19. Cəbrail, mən sənə ancaq təmiz, məsum bir oğlan bağışlamaq üçün Rəbbinin göndərdiyi elçisiyəm, dedi. 20. Məryəm dedi, mənim necə oğlum ola bilər ki, mənə indiyədək bir insan əli belə toxunmamışdır. Mən zinakar da deyiləm. 21. Cəbrail dedi, elədir. Lakin Rəbbim buyurdu ki, bu mənim üçün asandır. Biz onu insanlar üçün qüdrətimizə dəlalət edən bir möcüzə, sənə və möminlərə isə dərgahımızdan bir mərhəmət olaraq edəcəyik. Bu, əzəldən təqdir olunmuş bir hökmdür. 22. Məryəm artıq Cəbrailin üfürməsi ilə İsa'ya hamilə oldu və onunla bətnindəki uşaqla birlikdə uzaq bir yerə xəlvətə çəkildi. 23. Doğuş sancısı onu bir xurma ağacının gövdəsinə söykənməyə məcbur etdi. Məryəm uşaq anadan olandan sonra atası bilinmədiyi üçün cahil insanların dedikodusuna səbəb olacağından əndişəyə düşüb dedi, kaş ki mən bundan əvvəl ölüb qurtaraydım və ya tamamilə unudulub getmiş olaydım. 24. Dərhal Məryəmin, yaxud xurma ağacının alt tərəfindən ona, Cəbraildən və ya doğulmaqda olan İsa'dan belə bir nida gəldi. Kədərlənmə, Rəbbin sənin üçün ayağının altından bir irmaq axıtdı və ya bətnindəki uşağı hörmət sahibi etdi. 25. Qurumuş xurma ağacını özünə tərəf silkələ, üstünə təzə yetişmiş xurma tökülsün. 26. Xurmadan və sudan ye iç, belə bir uşaq doğduğuna görə gözün aydın olsun. Əgər səndən bu uşaq barəsində soruşan bir adam görcək olsan, belədir. Mən Rəhman yolunda oruç, sükut orucu tutmağı nəzir eləmişəm. Ona görə də bugün heç kəslə danışmayacağam. 27. Məryəm uşağı götürüb öz adamlarının yanına gəldi. Onlar dedilər, ey Məryəm, sən çox əcaib bir şeylə, atasız uşaqla gəldin və ya çox çirkin bir iş gördün. 28. Ey Harunun bacısı, atam pis kişi, anam da zinakar deyildi. 29. Məryəm, onun özü ilə danışın deyə
ona uşağa işarə etdi. Onlar, beşikdə olan uşaqla necə danışaq, dedilər. 30. Allahdan bir möcüzə olaraq körpə dilə gəlib dedi, mən həqiqətən Allahın quluyam. O mənə kitab, İncil verdi, özümü də peyğəmbər etdi. 31. O harda oluramsa olum, məni mübarək, həmişə hamıya xeyir verən, dini hökmləri öyrədən etdi və mənə diri olduqca namaz qılıb zəkat verməyi tövsiyə buyurdu. 32. O həmçinin məni anama qarşı olduqca itayətkar, nəvazişkar etdi. Heç kəsə qarşı zülmkar, asi, dikbaş eləmədi. 33. Doğulduğum gündə, öləcəyim gündə, diriləcəyim, qəbirdən diri olaraq qaldırılacağım gün, qiyamət günü də Allahdan mənə salam olsun. 34. Bu, yəhudilərin və xaçpərəslərin barəsində şübhəyə düşdükləri Məryəm oğlu İsa haqqında Allahın buyurduğu haqq sözdür. Yaxud, yəhudilərin və xaçpərəslərin barəsində şəkşübhə etdikləri Məryəm oğlu İsa haqq söz olaraq budur. 35. Allaha özü üçün övlad götürmək yaraşmaz, o paşdır, müqəddəsdir. O, hər hansı bir şeyi yaratmaq istədikdə ona yalnız ol deyər. O da dərhal olar. 36. İsa sonra belə dedi. Allah mənim də, sizin də Rəbbinizdir. Yalnız ona ibadət edin. Bu, doğru yoldur. 37. Xaçpərəslərdən olan firqələr, İsa Allahdır, yaxud Allahın oğludur və s. sözlər deyərək öz aralarında anlaşılmazlığa düşdülər. Vay o böyük günü, qiyamət gününü görəcək kafirlərin halına. 38. Sən indi onların özlərini karlığa, körlüğa vurmalarına baxma. Onlar bizim huzurumuza gələcəkləri günü, qiyamət günü hər şeyi elə yaxşı eşidəcək, elə yaxşı görəcəklər ki. Lakin zalimlər bugün açıq-aşkar bir zəlalət içindədirlər. Haqq yoldan aşkar azmışlar. 39. Ya Rəsulum, qəflətdə olanları və iman gətirməyənləri işin bitmiş olacağı, haqqı hesab çəkilib möminlərin cənnətə, kafirlərin isə cəhənnəmə girəcəyi peşmançılıq günü, insanın pis əməllərinə görə peşman olacağı, lakin bu peşmançılığın heç bir fayda verməyəcəyi qiyamət günü ilə qorxud. 40. O gün bütün yer üzünə və onun üzərində olan hər şeyə yalnız biz varis olacağıq. Bizdən başqa heç kəs və heç nə qalmayacaq. Onlar əməllərinin cəzasını almaq üçün bizim huzurumuza qaytarılacaqlar. 41. Ya Rəsulum, kitabda, Quranda İbrahimi də yad et. Onun hekayətində ümmətinə söylə, həqiqətən o, büsbütün doğru danışan kimsə, siddiq bir peyğəmbər idi. 42. O bir zaman atasına belə demişdi, Atacan, nə üçün eşitməyən, görməyən və sənə heç bir fayda və zərər verə bilməyən bütlərə ibadət edirsən? 43. Atacan, həqiqətən sənə gəlməyən bir elm, peyğəmbərlik mənə gəlmişdir. Sənə müəssər olmayan bir şey mənə müəssər olmuşdur. Ardımca gəl ki,
səni Allahın buyurduğu doğru bir yola çıxardım. 44. Atacan, şeytana ibadət etmə. Həqiqətən şeytan Rəhmana, Allaha çox asi olmuşdur. 45. Atacan, qorxuram ki, tövbə etməsən, Rəhmandan sənə bir əzab toxunsun və beləcə cəhənnəmdə şeytana yoldaş olasan. 46. Atası Azər İbrahimə dedi, Ya İbrahim, sən mənim tapındığım tanrılardan üzmü çevirirsən? Əgər onlara qarşı pis hərəkətlərinə son qoymasan, səni mütləq daşqalaq edəcəyəm. Yaxud səni təhqir edib acı sözlər deyəcəyəm. Bir müddət məndən uzaq ol, gözlərim səni görməsin. 47. İbrahim belə cavab verdi. Sənə salam olsun. Allah özü sənə rəhm etsin. Məndən sənə heç bir pislik gəlməz. Mən Rəbbimdən sənin bağışlanmasını diləyəcəyəm. O mənə qarşı çox mehribandır, çox lütfkardır, duamı qəbul edər. 48. Mən sizi və sizin Allahdan başqa tapındığınız bütləri tərk edib bir kənara çəkilir və öz Rəbbimə dua, ibadət edirəm. Ola bilsin ki, mən Rəbbimə ibadət etməklə bədbəxt, onun mərhəmətindən naümüd, məhrum olmayım. Mənim Allaha etdiyim ibadət, sizin bütlərə, tanrılara etdiyiniz ibadət kimi puça çıxmasın. 49. İbrahim müşrikləri və onların Allahdan başqa tapındıqları bütləri tərk edib Şama getdiyi zaman biz ona oğlu İshaqla nəvəsi Yaqubu bəxş etdik və onların hər ikisini peyğəmbər etdik. 50. Onların üçünü də öz mərhəmətimizdən, ruzimizdən ehsan buyurub, təriflərini dillər əzbəri etdik. Bütün din sahiblərinin, möminlərin yanında onların ehtiramını və mərtəbəsini ucaltdıq. 51. Ya Rəsulum, kitabda, Quranda Musanı da yad et. Həqiqətən o, öz ibadətində çox səmimi idi. O, bizim tərəfimizdən İsrail oğullarına göndərilmiş bir elçi, bir peyğəmbər idi. 52. Biz Musanı Tur dağının sağ tərəfindən çağırdıq və Allahla danışmaq üçün yalvarıb gizli dua edərkən özümüzə yaxınlaşdırdıq. 53. Və öz mərhəmətimizdən qardaşı Harunu da bir peyğəmbər olaraq ona bəxş etdik. 54. Ya Rəsulum, kitabda, Quranda İsmaili də yada sal. O öz vədinə sadiq və bizim tərəfimizdən öz ümmətinə göndərilmiş bir elçi, bir peyğəmbər idi. 55. O öz ümmətinə namaz qılmağı, zəkat verməyi əmr edirdi. O, Rəbbinin rizasını qazanmışdı. İsmailin əməli Allah dərgahında bəyənilmişdi. 56. Ya Rəsulum, kitabda, Quranda İdrisi də yad et. O həqiqətən büsbütün doğru danışan kimsə Siddiq bir peyğəmbər idi. 57. Biz onu yüksək bir məqama, cənnətə yaxud dördüncü göyə qaldırdıq. 58. Bunlar Adəmin və Nuhla gəmiyə mindirdiyimiz adamların nəslindən, İbrahimin, İsrailin, Yaqubun nəslindən seçib haqq yola yönətdiyimiz və Allahın nemət bəxş etdiyi peyğəmbərlərdəndir.
onlar Rəhmanın, Allahın ayələri özlərinə oxunduğu zaman ağlayaraq səcdiyə qapanırdılar. İdris Adəmin, Nuh İdrisin, İbrahim Nuhun və ya Nuhun gəmisində olanlardan birinin, İsmail, İshak, Yaqub İbrahimin nəslindən, Musa, Harun, Zəkəriyya və İsa isə Yaqubun nəslindən olan peyğəmbərlərdəndir. 59. Onlardan sonra namazı tərk edib şəhvətə uyan bir nəsil gəldi. Onlar cəhənnəmdəki fəy dərəsinə düşəcəklər. Yaxud onlar da öz əməllərinin cəzasını alacaqlar. 60. Tövbə edib iman gətirən və yaxşı işlər görənlərdən başqa, onlar heç bir zülm görmədən cənnətə daxil olacaqlar. 61. Rəhmanın, Allahın öz bəndələrinə vəd etdiyi və onların görmədiyi ədin cənnətlərinə, onun vədi mütləq yerinə yetəcəkdir. 62. Onlar orada boş, lağlağı söhbətlər deyil, mələklərdən və bir-birindən ancaq salam eşidərlər. Ruziləri də səhər axşam həmişə oradadır. 63. Bu, həmin o cənnətdir ki, bəndələrimizdən müttəqi olanları ona varis edəcəyik. 64. Cəbrailin bir müddət yanına gəlməməsindən xiffət çəkən peyğəmbərə Allaha yaxın olan bu əzəmətli mələk belə demişdi: "Biz dünyaya yalnız sənin Rəbbinin əmri ilə enirik. Önümüzdə, arxamızda və onların arasında nə varsa ancaq ona məxsusdur. Keçmişə, indiyə və gələcəyə aid işlər, dünya yaranandan qiyamət gününə qədər baş verəcək hər bir şey məhz Allahın iradəsinə tabidir. Rəbbin öz bəndələrini unudan deyildir." Cəbrail Qur'anı Mühəmməd peyğəmbərə öyrətməyə məhkum olunsa da, Allahın əmri olmadan yerə enib heç bir ayə gətirə bilməz. Onun yer üzünə nə vaxt enməsi, hansı ayəni gətirməsi məhz Allahın buyruğu ilədir. Allaha isə insandan fərqli olaraq unutmaq xüsusiyyəti yaddır. O heç zaman bəndələrini unutmaz. İstədiyin bu və ya digər ayənin, vəhin sənə dərhal nazil olmaması Rəbbindən başqa heç kəsin bilmədiyi müəyyən bir hikməti ilahi ilə bağlıdır. Ona görə də belə şeydən ötürü ürəyini qısma. 65. O göylərin və yerin, onların arasında olan hər şeyin Rəbbidir. Yalnız ona ibadət et və onun ibadətinə səbirli ol. Heç Allahın özündən başqa ona bənzərini, onun adını daşıyan başqa birisini görmüsənmi? Müşriklər öz bütlərinə tanrı, ilahi desələr də, heç zaman onlara Allah adını verməzlər. 66. Qiyaməti inkar edən insan, "Mən öldükdən sonra qəbirdən dirimi çıxarılacağam?" deyə soruşur. 67. Məhər insan ilk öncə onu heç bir şey deyilkən yoxdan yaratdığımızı xatırlamırmı? 68. Ya Rəsulum, Rəbbinə and olsun ki, biz onları özlərinə dost tutduqları şeytanlarla birlikdə yığıb məşhərə gətirəcək, sonra onları qorxudan ayaq üstə dura bilməyib diz üstə çökmüş halda cəhənnəmin ətrafına düzəcəyik. 69.
Sonra hər bir firqədən Rəhmana ən çox asi olanı dartıb çıxardacağıq, arıya gətirəcəyik. 70. Sonra onlardan cəhənnəmə girib yanmağa ən çox layiq olanları sözsüz ki, biz daha yaxşı bilirik. 71. Sizdən elə bir kəs olmaz ki, oraya varid olmasın. Bu, Rəbbinin əzəldən buyurduğu vacib bir hökmdür. Bütün insanlar cəhənnəmin müthiş mənzərəsini onun körpüsü üstündən keçərkən öz gözləri ilə görəcəklər. Cənnətliklər cəhənnəm odunun içindən yanmadan sağ-salamat keçəcək, cəhənnəmliklər isə ora düşüb əbədi əzaba məhkum olacaqlar. Bir qisim insan da müəyyən müddət orada qalıb günahı təmizlənəcək, sonra cənnətə qayıdacaqlar. 72. Sonra biz Allahdan qorxub pis əməllərdən çəkinənlərə nicat verəcək, zalimləri isə orada diz üstə çökmüş halda saxlayacağıq. 73. Ayələrimiz özlərinə açıq-aşkar oxunduğu zaman kafir olanları iman gətirənlərdən bu iki tayfadan hansının bizim yoxsa sizin məqamı daha yaxşı, hansının məclisi daha gözəldir deyə soruşarlar. 74. Halbuki biz onlardan əvvəl neçə-neçə nəsilləri məhv etdik ki, onlar mal-dövlət və simaca bu kafirlərdən daha üstün, daha gözəl idilər. 75. Ya Rəsulum, de, bizdən və sizdən kim zəlalət içindədirsə, qoy Rəhman ona öz zəlalətində qalmaq üçün uzun müddət möhlət versin. Nəhayət, vəd olunduqları ya əzabı, ya da qiyamət gününü gördükdə onlar kimin məqamının daha pis, kimin tərəfdarlarının daha zəif olduqlarını biləcəklər. 76. Allah doğru yolda olanların doğruluğunu artırar, əbədi qalan yaxşı işlər isə Rəbbinin yanında savab etibarı ilə daha xeyirli, nəticə etibarı ilə daha yaxşıdır. 77. Ya Rəsulum, ayələrimizi inkar edib, əgər qiyamət qopsa, axirətdə mənə mütləq var dövlət və övlad veriləcəkdir deyən adamı As ibn Vaili gördünmü? 78. Görəsən o, qeybə vaqif olmuş, yaxud Rəhmandan bu barədə söz əhd almışdır. 79. Xeyr, onun dediklərini əməl dəftərinə yazacaq, əzabını artırdıqca artıracağıq. 80. Onun dediyi şeylər, mal dövləti, övladı bizə qalacaq və huzurumuza tək-tənha gələcəkdir. Bütün malını və övladını əlindən alacağıq və o, məşhərə, İlk dəfə dünyaya gəldiyi kimi lüt üryan, heç kimsiz və heç nəsiz gələcəkdir. 81. Müşriklər qiyamət günü onlar üçün şəfaət diləsinlər, yaxud Allahın əzabını onlardan dəf etsinlər deyə Allahdan başqa tanrılar qəbul etdilər. 82. Xeyr, qiyamət günü tanrıları onların ibadətini danacaq və onlara düşmən olacaqlar. 83. Ya Rəsulum, məyər kafirlərin üstünə onları yoldan çıxardıb günaha sövq edən şeytanları göndərdiyimizi görmədimmi? 84. Elə isə onlardan ötürü onların tezliklə məhv edilməsinə tələsmə, çünki biz onların günlərini bir-bir sayırıq. Qoy hələ biraz da yaşayıb, daha çox günah etsinlər.
biz müəyyən müddətdən sonra onların cəzasını verəcəyik. 85. O gün, qiyamət günü biz müttəqiləri Rəhmanın huzuruna möhtərəm elçilər, şahanə qafilələrlə gələn əziz qonaqlar kimi cəm edərik. 86. Günahkarları isə cəhənnəmə susuz vəziyyətdə sürükləyib yetirərik. 87. Rəhmandan əhd almış kəslər istisna olmaqla, qalanları kafirlər şəfaət etməyə qadir olmazlar. Yalnız iman gətirib yaxşı işlər görənlər, qiyamət günü Rəhmanın izni ilə şəfaət etməyə layiqdirlər. 88. Müşriklər, Rəhman özünə övlad götürmüşdür, dedilər. 89. Siz doğrudan da olduqca pis bir şey etdiniz, çox böyük-böyük danışdınız. 90. Buna görə az qaldı ki, göylər parçalansın, yer yarılsın və dağlar yerindən qopub uçsun. 91. Müşriklərin Rəhmana övlad istinad etdiklərinə görə. 92. Halbuki Rəhmana özünə övlad götürmək yaraşmaz. 93. Çünki göylərdə və yerdə olan bütün məxluqatdan bir eləsi yoxdur ki, qiyamət günü Rəhmanın huzuruna bir qul kimi gəlməsin. 94. And olsun ki, Allah onları bütün yaratdıqlarını hesablamış və təkrar-təkrar saymışdır. 95. Onların hamısı qiyamət günü onun huzuruna gələcək. 96. Həqiqətən iman gətirib yaxşı işlər görənlər üçün Rəhman ürəklərdə bir sevgi yaradacaq. Allah həm özü onları dost tutacaq, həm də onların məhəbbətini hamının, o cümlədən möminlərin qəlbinə salacaqdır. 97. Ey Muhammed! Biz Qur'anı sənin dilində asan, hamıya müəssər etdik ki, onunla ancaq Allahdan qorxub pis əməllərdən çəkinənlərə cənnətlə müjdə verəsən və inatkar bir cəmaatı, batil dəlillərlə mübahisə aparan Məkkə müşriklərini cəhənnəmlə qorxudasan. 98. Biz onlardan əvvəl neçə-neçə nəsilləri məhv etdik. İndi heç onlardan birini görür, yaxud onlardan bir səs-səmir eşidirsənmi? Bu müşrikləri də onlar kimi məhv edib, kökünü kəsəcəyik.